1990-cı ilin 20 yanvar gecəsi əhaliyə qarşı törədilmiş amansız cinayət nəinki Azərbaycan xalqını qorxutmayıb, hətta müstəqillik iradəsini daha da möhkəmləndirib. Bu fikirlər Vaşinqtonda, Bakıda 20 yanvar faciəsi və Azərbaycan müstəqilliyinin 30 illiyi mövzusunda keçirilən tədbirdə səsləndirilib. Azərbaycan səfirliyinin müşaviri Vüqar Qurbanov 20 yanvar faciəsinin xalqımıza qarşı cinayət olduğunu xatırladıb. Müxtəlif din və xalqların nümayəndələri olan çoxsaylı günahsız dinc insanların qətlə yetirildiyini bildirib. Amerikalı tarixçi Frederick Starr Azərbaycan xalqına qarşı törədilmiş cinayətin tarixi kontekstindən bəhs edib. 20 yanvar faciəsi ilə yanaşı Azərbaycana qarşı törədilmiş digər təxribatlar barədə də danışıb. O, 20 yanvar faciəsindən sonra Sovet hakimiyyətinin mənəvi əsasının və legitimliyinin itirildiyini bildirib. Wasted lives. On the contrary, those were the moments in which a new Azerbaijan was born. Həmin gecə həyatlar boşuna itirilmədi. Yeni müstəqil Azərbaycan doğuldu. Mən bilirəm ki, Heydər Əliyev o zaman susmadı. Hadisədən saatlar sonra dərhal çıxış etdi və öz etirazını bildirdi. Milyonlarla insan meydanlara çıxdı və bəyan etdi ki, bu artıq kommunizmin sonudur, Sovet hakimiyyətinin sonudur. Azərbaycan xalqı Birinci Dünya müharibəsindən sonra faciəli şəkildə itirdiyi müstəqilliyini yenidən elan etdi. Bu baxımdan həmin hadisələr həm acı, həm də şirin anlardır. Eyni zamanda həm faciə var, həm də yenidən doğulmaq. In a way, it's a bittersweet moment because there's tragedy and at the same time there's rebirth. Tədbirdə iştirak edən Amerikadakı Azərbaycan icmasının üzvləri 20 yanvar hadisələri və ondan sonra yaşadıqları barədə danışıblar. SSR rəhbərliyinin bu hadisəni dünyadan gizlətmək üçün göstərdiyi cəhdlərin baş tutmadığını bildiriblər. O gecə bizim üçün çox-çox çətin bir gecə idi. Yarımladı ki, ABC-də bir Nightline şovda xəbərdə onu danışırdılar və belə bir məlumat yayılmışdı ki, güya bu Qorbaçovun və Sovet sisteminin xəbərləri idi. Güya orada, Quzey Azərbaycanda fanatik İslam dövləti qurmaq istəyirlər. Və bunun üçün də burada bu İslam fanatizminə görə Azərbaycan xəbərlərinə, o tankların ora getməsinə çox da bəzən təəssüf edənlər olmurdu, az idi. Amma çox şükür ki, çox qısa müddətdə o üstü açıldı, bəlli oldu. Təbii ki, insanın ürəyi ağrıyır, biz piket qoymağa cəhd etdik, çox az sayla şəhərin mərkəzinə toplana bildik. Amma o günlər ağır da olsa keçdi. Tanınmış piyanoçu Nərgiz Əliyarova və skripkaçı Azər Dəmirov 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş anım konserti ilə çıxış ediblər. Piyanoçu Nərgiz Əliyarova o hadisələrin canlı şahidi olduğunu, faciədən sonra həyatında çox şeyin dəyişdiyini deyib. Bilmirdim necə bundan sonra, bu hadisədən sonra yaşaya bilərəm. Və mən Respublika xəstəxanasında xəstələrə, yaralılara qulluq eləməklə özümə bir qədər bəraət qazanmağa çalışırdım ki, yəni mən bu ölən cavanlardan sonra mən nə üçünsə yaşaya bilim. Və mən indi isə 30 il keçəndən sonra artıq musiqi ilə bu ölən insanları, Azərbaycanın müstəqilliyi uğrunda canından fəda keçən insanların xatirəsinə yad edirəm. Tədbirdə Amerika Birləşmiş Ştatlarının dövlət qurumlarının nümayəndələri, Birləşmiş Ştatlarda akreditə olunmuş səfirlər, hərbi attaşelər və diplomatlar, yerli ictimaiyyət və Azərbaycan icmasının nümayəndələri iştirak ediblər. Vəfa Şəhlayı, Rafiq Qurbanzadə, CBS-nin Vaşinqton bürosu.